Boş və istifadəsiz qalan torpaqlar yenidən əkin dövriyyəsinə qaytarılır. 2016-21-ci illər ərzində 43 rayon üzrə səmərəsiz istifadə olunan 254.135 hektara yaxın torpaq sahəsi təkrar istifadəyə verilib. Sabirabad rayonunda 11.300 hektar torpaq sahəsi, Ucar rayonunda 4.000 hektar torpaq sahəsi icarəyə götürülmüş və səmərəsiz istifadə olunur. Həmin 11.300 hektar torpaq sahəsindən bağlanmış icarə müqaviləsinə xitam verilmiş və 10 hüquqi və fiziki şəxs tərəfindən yenidən icarəyə götürülmüş və əkin dövriyyəsinə cəlb edilmişdir. Torpaqların əkin dövriyyəsinə cəlb edilməsi məqsədi ilə onların təyinatının dəyişdirilməsi istiqamətində də tədbirlər görülür. Ötən il 53.046 hektar torpaq sahəsinin kateqoriyası dəyişdirilərək 51 aqroparkın, 24 iri təsərrüfat və 38 digər hüquqi və fiziki şəxslərin icarəsinə verilib. Ölkəmizdə torpaq ehtiyatının o qədər də çox olmadığına diqqət çəkən mütəxəssislər deyirlər ki, atılan addım aqrar sektorun inkişafına müsbət təsir göstərəcək. Həm ərzaq bolluğunun yaradılması baxımından əhəmiyyətlidir, həm də həm qiymətlərin tənzimlənməsi baxımından əhəmiyyətlidir. Daha çox istehsal, daha ucuz qiymət deməkdir. Həm də eyni zamanda bu ixracat imkanları yaradır ölkəyə, qeyri-neft sektorunun inkişaf etdirilməsinə şərait yaradır. Bu baxımdan istifadə yararlı torpaqların istifadədən kənarda qalması ilə əlaqədar istiqamətdə hökumətin fəaliyyətinin belə deyək, təşkil etməsi, bu istiqamətdə addımlar atması və bu ilkin nəticə da nail olması cəmiyyətin ümumi rifahı baxımından əhəmiyyətlidir. Dövlət üçün də ərzaq təhlükəsizliyi baxımından vacib addımlardandır. Torpaqların təyinatından kənar istifadə inzibati məsuliyyət yaradır. Bu, həmçinin torpaqların dövlət qeydiyyatına alınmasında da çətinliklər yaradır. Sədaqət Süleyman, Elşad Heydərov, AzTV Xəbər.